Mä sanotaan jäljiltä, että jänkiivästi käydä ja meidän patamman rooloin ikäämmä. Mä en mahdollisen jäljiltä tiedän, että mä en ilki ifaatse Florhanum olen. Ve on da jäljiltä, o vaxta okudu, mä en bir mahdollinen vardı bacarabilsem. Aslında kalanda o mahnes onun üslubunda da deyildi. Ama mənim xatirimə deymədi. Flora xanımın üstünlüyü ondadır ki, hər özü hissedir de yani ki, onun mahnısı olmasa da o mahnı doğrudan bir belə də gözəl ifası ilə yəni ki cəmaata çatdırır. Ki mən bir bəstəkar kimi bilirəm ki o mənim ilk mahnım yəni Flora xanımə istəyir ki olsun. Amma ki onun mahnısı olduğunu mən belə də düşünmürdüm. Bir çox müəllif konsertlərində həmişə Flora xanımın öz yeri olub. Deyəm ki mənim belə ən udardı mahnılarımı Flora xanım həmişə ifa edib, özü də konsertin sonunda çıxırdı adətən. Həm də ki, gözəl nitqi vardı, gözəl elə, məsələn, mahnını oxumamışdı, belə qəşəng görə bir don giydirirdi, cəmaata çatdırırdı ki, orada mənim üçün çox ləzzətli idi. Mən Flora xanım haqqında nə deyim, çox şey danışa bilərəm. Yəni ki, mən onun evinə gedib gələrə adam olmuşam. Zümrüt balası da mənim gözüm qabağında böyüyüb. Yəni, mən həmişə onun sənətdə durdum, çox vurğun olmuşam. Hələ deyəm ki, Asaf Zeynalovla musiqi məktəbində oxuyanda, 68-ci ildə, Oxtay Kazımov Həyat Sənə Qəribə Sanmanısını yazmışdı, o vaxtı yenicə yazmışdı, özdə ki, deyəm ki, o birinci ifadəsi Flora xanımla. Mən bilirəm ki, məsələn, Oxtay Kazımov mən deyəndə ki, biz istəyərdim mahnının notunu. O da götürdü, gəldi həmin notu. O notu ki, yəni ki, qaya oxuyur başqa üslubda. Amma Flora xanım oxuduğu aranjman bambaşqa idi. Yəni ki, mən də həmin Flora xanım oxuduğu aranjmanı öyrənmişdim. Oxtay Kazımovun notundan çalırdıqan idi. Sonra bizim evə gəlib gedmək məsələsi də belə idi ki, bir günləri, yəni elə həmin o vaxtlarda, 60-cı illərdi, bəli oldu ki, Flora xanımı opera teatrına götürdülər işə və bəli oldu ki, ona Leyli və Məcnun rolunda Leyli rolunu tapşırdılar oxumağa. Və Flora xanım gəlirdi bizim evə, mənim atam otururdu, məsələn, öyrənirdi o muğamları. Mən o vaxtı o qədər onu dərk edəmirdim, amma ki, Flora xanım deyərdi ki, belə estrada mühəndisidir. Bu Flora xanım hara böyüdüyümdə fikirləşir ki, muğama tarıb. Heç deməzdi ki, məsələn, də muğam sahəsində bu adam, yəni ki, belə də hiss olunur ki, yəni Avropa üslublu müğənnidir. Özü Flora xanım qazıldır əmdirib. Özü həm həkimliyindən başqa, həm də vokal sinifini bitirib. O çox böyük diapazonu var. Amma muğamda, Leyli Məcnunda bambaşqa idi əsas götürürdü orada üstünlüyü muğamat. Və Flora xanım yadıma gəlir mənə ki, oradan həm onu yaraşırdı, hələ əsl Leyli yoxşuydu onda. Mənə də gəlir ki, bəlkə də biraz çox işləsəydi orada Leyli Məcnunda hələ əsas Leylilərdən biri olardı. Flora, sənə can sağlığı arz edirəm, öpürəm sənə, bağrıma basıram, Allah Tanrı sənə bizim üstümüzdə əsr yeniməsin. Sənin zəhməti çox bəstəkarların üstündə var. Onların əksəriyyəti sənə borcludur, mən də onun içində daxil olmaqdan. Can sağlığı.